10 noyabr anlaşmasında həmin əli silahlı quldurların tərk silah olunma məsələsi var. Bugün hələ də həyata keçirilməyibdir. Digər tərəfdən həm Rusiya, həm Ermənistan artıq Azərbaycanın, Qarabağın Azərbaycanın müstəqil tərkib hissəsi kimi qəbul edibdir. Bəs nədir problem? Niyə bu qədər bu narahatçılıqla doğururlar? Təbii ki, bu da məlumdur ki, Rusiya iki əlli ilə yapışıbdır Qarabağdan, çünki bunun son nəfəsidir. Əgər Qarabağdan, Qərbin təsiri ilə Qarabağdan bunlar tərk edib çıxıb gedərlərsə, bunları digər beynəlxalq həmin o sülhməram qüvvələr əvəz edərsə, demək hesab edin ki, artıq Rusiya Cənubi Qafqazı itirdi. Bu mənadadır ki, indi çalışır ki, müəyyən qədər vəziyyət ağırlaşsın, eskalasiya artsın orada, o qarşı durmalar olsun, atışmalar olsun, gərginlik olsun ki, müəyyən qədər orada qalıb vaxtını uzatmağa hesab edək ki, vaxt uda bilsin. Amma yenə də sentyabr ayına qədər bir vaxtımız var hələ. Mən düşünürəm ki, sentyabr ayından artıq vaxt bitməlidir. Çünki ilin sonuna qədər planlaşdırılıbdır ki, sülh müqaviləsi bağlansın, heç mən buna da ümid etmirəm. Və heç də belə çox da maraqlı deyiləm. Çünki sülh müqaviləsi belə ən çox belə lazım gələn bir şey ermənilər üçün lazımdır, Ermənistan üçün lazımdır. Azərbaycan yeri gələndə bütövlüklə öz sərhədlərini nəzarət edir, lazım olan bütövlüklə yüksəkliklə təpələr Azərbaycanın nəzarətindədir. Amma qalır indi bizim, mən həmişə deyirəm ki, bu sülh məsələsi ilə, sülh müqaviləsi ilə Qarabağın məsələsini biz ayırmalıyıq. Qarabağdakı qalmış həmin o separatçı rejim tərk silah olunmalıdır. Həmin onların o dırnaq arası dövlət institutları ləğv olunmalıdır və bütövlüklü əməliyyat sentyabr ayının əvvəllərinə sonuna gedir. Mən düşünürəm ki, hesab edirəm ki, bax o aylara bəlkə də tez də ola bilər, amma sentyabr daha çox belə yaxın olan bir belə həm əməliyyatlar aparmaq üçün hesab edək, digər məsələlər var ki, bunlar hamısı hesablanıbdır. Və əməliyyat üçün səhər başlasalar, səhər işıqlarına doğru başlasalar, axşama qədər tövlüklü bu əməliyyat bitəcəkdir. Çünki bütövlüklə həmin o Qarabağda dislokasiya olunmuş o quldurların bütövlüklə mövqeləri və Azərbaycan hal-hazırda Rusiyanın dəstəyi ilə yeni cəbhə xəttinin çəkilməsi proseslərinin hamısı izlənilibdir və mənbələr hamısı əlimizdədir. Yəni bütövlüklə həmin o... Ötən ildə sentyabr ayında əməliyyatlar keçirilmişdir. Bəli, bəli, 2002-ci ildə. Demək, həmin o dövrdə, o ərəfədə o bütövlüklə bunlar tərk silah olunacaqlar. Qıranı qıracaq. Sağ yerdə sağ qalana da qarşı cinayət işi açılacaqdır və məsuliyyətə cəlb olunacaqdır. Çünki bunlara artıq vaxt verilibdir. Bunlar istifadə edə bilmirlər bu vaxtdan. Özləri özlərinə gör qazırlar. Qazdıqca da daha da dərinə qazırlar bu görlərini. Çünki yenə hər tövb danışıqlar ərəfəsində atəşkəsi pozurlar, təxribatlara əl atırlar, son danışıqlarda da təxribat elədilər, cavablarını aldılar, 4 nəfəri qəbərtdik, məhv elədik. Yəni, tövlüklə bu gedişat nəyəsə ümid bəsləmək, kimdənsə nəyəsə gözləmək, hələ də bunlar eyforiyadadırlar. Hələ də bunlar dünya siyasətinin xəritəsində tövlüklə bax bu gedişatın dəyişikləri hələ də bunlar anlaya bilmirlər. Bunlar elə bilirlər ki, Qarabağ erməniləri, Rusiya üçün bunlar o qədər dəyərlidirlər ki, Amerika üçün, Fransa üçün bunlar o qədər dəyərləri var ki, da başa düşmürlər ki, bunlar heç kimə lazım deyirlər. Bunlar kiməsə lazım da olsalar, yenə də Azərbaycanda qalıb yaşamaqlar üçün minnətdar olmalıdırlar ki, biz bunları hələ də dəyər veririk, hələ də dəyər veririk. Və qalırıq ki, qalıb yaşamaqları üçün bunlara imkan şərait yaradırıq, şans yaradırıq. Yoxsa ki, bunlar nə Amerika lazımdırlar, nə Rusiya üçün lazımdırlar bu Qarabağ erməniləri, kimə lazımdırlar, nəyə lazımdırlar, nəyə yarayırlar? Və yaxud da ki, yüksək status istəyirlər, kimsiniz siz? Hansı bilə qeyri-adi bir millət olduğunuz üçün, qeyri-adi bir xalq olduğunuz üçün sizə belə bir xüsusi status verilməlidir. Xeyr ola, sizdən də dəyəri-dəyəri xalqlar var, insanlar var ki, bugünə qədər hələ də dövlətçilikləri yoxdur. Gedin Allahınıza şükür eləyin ki, hələ Ermənistan bizə bir ərazilərimizin hesabında 200 il qabaq sizə dövlət yaratdı. Gedin, rədd olun, gedin orada yaşayın da. Kürt xalqı 200 ildir mübarizə aparır, 60 milyondur, hələ dövlətçilikləri yoxdur. 200 ildir mübarizə aparırlar. Siz kimsiniz ki, siz hələ Azərbaycanın tərkibində belə özünüzə ali bir status istəyirsiniz? Hansı dəyərlərinizə görə? Hansı göstərişlərinizə görə? Tanıyırıq da siz kimsiniz? Müxənnətsiniz də. Çörəyimizi yeyib, suyumuzu içib bizə müxənnət deyilən xalqsız da. Hələ sizə biz bu gedən status veririk, hələ sizə bu gedən güzəşdə gedirik. Allahınıza şükür eləyin ki, yenə də razıyıq ki, sizin qalıb Azərbaycanın tərkibində yaşamağınıza şans yaradırıq. Sərhədimizdə həmin o
Nə bilim o süni yaradılmış o dövlətiniz var. Rədd olun gedin yaşayın da orada. Nə istəsiz yapışmışsınız sizin bizim bu boğazımızdan, yaxamızdan. Çıxın gedin də buradan. Getmək istəmirsə, yaşamaqsa adam kimin oğlundur? Təbii olun sizə nə deyirlər? Azərbaycan dövlət qanunlarına, konstitusiyasına tabi olun. Bəs sizin də nə gedən olar? Bu gedən gənclərimiz məhv oldu, bu gedən insanlarımız həlak oldu. Günü gündən bizim vaxtımızı siz alırsınız. Bu belə proyektlər həyata keçirilməlidir. O ərazilərdə işlər görülməlidir. Nə qədər ləngitmək olur. Ona görə mən düşünürəm ki, bu məsələni çox uzatmağa ehtiyac yoxdur. Biz vaxtı uzatdıqca, bunlara vaxt verdikcə, bunlar daha da aqressivləşirlər, daha da çıxış yolları axtarırlar, daha da nə bilim, özlərinə partnyorlar axtarırlar. Qırmaq lazımdır, qurtarmaq lazımdır. Sentyabr ayından başlamaq lazımdır. Mülki əhaliyə Qarabağın həmin o icma, erməni icmasına müraciət eləmək lazımdır. Ey mülki insanlar, gedin gizlənin, daldalanın, padvallarda gizlənin. Biz keçirik antiterror əməliyyatına. Sizin birinizdə bir ziyan dəyməsin deyə. Biz əli silahlı, o quldurlarla da bizim mübarizəmiz. Sizlə bizim mülki insanlarla heç bir işimiz yoxdur. Xəbərdarımızı eləyirik. Bütün dünyada eşidir ki, Azərbaycan elan elədi ki, mülki əhali gizlənsin. Özlərini qorusun bu əməliyyatdan. Biz onlara qarşı yox, postlardakı həmin o əli silahlı qurdulara qarşı. Birbaşa başlamaq lazımdır, tövbəli darmadağın eləmək lazımdır o postları, qırmaq lazımdır maksimum qədər. Nə qədər o çovuldan sağ qalacaqsa, onlar da cinayət məsuliyyətinə cəlb edib, bir təfəni qutarmaq lazımdır bu məsələləri. Məsələ uzandıqca bunlar daha da aqressivləşirlər. Məsələ uzandıqca bir daha... Qat-qat yenə də daha çalışırlar əsəblərimizi körlamağa, beynəlxalq partnyorlar axtarırlar, Putinə məktub yazırlar, böyük sabah Leninə, Kremlinə də məktub yazacaqlar. Bunlar bu, bir dəhşətdir. Bunların nazı ilə oynamaq olmaz. Məsələni bitirmək lazımdır, qurtarmaq lazımdır. Kifayət qədər bunlara biz vaxt verdik. Kapitulyasiya uğramış bir dövlətin bir hesab edən maliyyətqası idi bu. Qutardır Azərbaycanı tanıyıb. Putin, Rusiya, Azərbaycanı İran tanıyıb, Qarabağı. Sizin Paşinyan tanıyıb, qutardı, getdi. Qarabağ Azərbaycan ərazisidir. Heç bir kəsə Azərbaycanda, heç bir digər o xalqlardan fərqləndirə bilənməriz sizi biz. Necə digərləri elə də siz qalıb yaşamalısınız Azərbaycanın tərkibində. Qutardı, getdi. Siz heç bir ali bir xalq deyilsiniz bizim üçün. Necə o birisiləri də digərləri kimi isə siz qalıb yaşamalısınız. Sizə heç bir zaman ali status verilməyib və verilməyəcəkdir. Qutardı, getdi, bitdi.